cevabını görmek istəyirsinizsə, videonu beğenin. Ve en esası kanala abunə olun. Ne türlü yaptırıq ebi, ne türlü? Kur'an adını yazamak değil bu dünya. Gelin bizim yaşamımıza bağlı, sözle yazıyorum biz. Vallahi yaşamak değil bu dünya. Hemen ağlamak değil ebi, Kur'an adını. Dövmene sözle yazıyorum, vermeyin baba. Salam değerli izleyiciler, her birinizin her vaxtınız xeyir olsun. Değerli izleyicilerimiz, bu günlerim bizim güzel xeyriyyatçı kardeşimiz Ruslan kardeşimiz Ceranboy rayonunun Tak Qaraqoyunlu kəndindən 500 manat pul göndərirdi ki orada 10 dənə kasıb ailələrə 50 manatlıq produkt paylayarsan. Minnətdaram mənim gözəl qardaşım. Videomuzun sonuna qədər izləyərsiniz. Kimlərə produkt verilir, hamısı burada var. Allah kazancına bərəkət versin. Bugünlərim hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Bu oruçluq ayında qazi qardaşımıza ki yardım edirsiniz, dəstək olursunuz. Allah hər birimizdən razı olsun. Bütün oruç tutanların Allah Taala orucunu qəbul eləsin. Dəyərli izləyicilərimiz, bugünlərim Məhəmməd balanın adından mənim xalam nəvəsi Minlubur göndərib. Çox sağ ol, xala oğlu. Allah cibinə bərəkət versin. Allah min qat əvəzin versin. Salam Xəqani müəllim. Adım Vahiddir. Yevlax rayonunun Tanrı Qurular kəndindən. Minlubur göndəribdi qazi qardaşımıza. Çox sağ ol, Vahid. Allah cibinə bərəkət versin. Məhəmmədov Rəşad İsmaillı rayonundan 500 rubl göndərib. Təşəkkür edirəm. Mənim gözəl dostum, qardaşım Ağca Bərdili, Elşad qardaşım, Eliş qardaşım. Təşəkkür edirəm. Eliş 5000 rubl pul göndəribdi. Eliş haqqında bir balaca anonsumuz olacaqdı. Videomuzu izləyərsiniz. Və mənim gözəl dostum Cahid Yevlaqlı. Təşəkkür edirəm. 1000 rubl göndəribdi. Və yenə mənim gözəl qardaşım Ağdamlı Cahid qardaşım öz bibisi oğlu ilə 2000 rubl pul göndərib. Çox sağ ol, hər iki Cahidləri öpüb bağrıma basıram. Krasnodardan Vüqar qardaşım təşəkkür edirəm. 1000 rubl göndəribdi. Allah min qat əvəzin versin. Murmansk şəhərindən Kamil qardaşımıza öz minnətdarlığımı bildirirəm. 1000 rubl göndəribdi. Allah cibinə bərəkət versin. Və mənim gözəl əmim Əmican öpüb səni bağrıma basıram. Tümen şəhərindən sahib əmim, təşəkkür edirəm, 500 rubl göndəribdi. Bakıdan bir bazımız 20 manat göndərib adını çəkilməyini istəmir. Təşəkkür edirəm, bazı Allah cibinə bərəkət versin. Moskvadan Mərifət qardaşımız 2000 rubl göndərib. Təşəkkür edirəm, Allah cibinə 1000 bərəkət versin. Və mənim gözəl qardaşım, Samir qardaşım, Allah qazancına bərəkət versin. Samir 1000 rubl göndərdi Salmeniskin şəhərindən. Təşəkkür edirəm. Və Şəmkirli qardaşım adını çəkilməyin istəmir. 1000 rubl göndərdi. Allah qazancınıza 1000 bərəkət versin inşallah. Və Cəllabatlı balaları, Allah sağlasın o gül balaları, Rəsul və Rüstəm balaların adından 2000 rubl gəlib. Çox sağ ol, təşəkkür edirəm. Allah o gül balalarını saxlasın. Allah qazancınıza bərəkət versin. Və buradan İminnoy səslənirəm. Mənim gözəl Azərbaycan xalqım. Kimin gücünəyə çatırırsa, bu qazinin evinin yekunlaşma üzrəyik. Xayiş edirəm, gücünüz nəyə çatırırsa köməkliyinizi görsədin. Əsasında burada səslənirəm. Dəyərli Ceranboylular, axı Ceranboylular mərddilər, axı Ceranboylular həməşə qonaqpərvər olubdular. Biz burada Ceranboy rayonunda, Ceranboyda qazi Vüsal qardaşımız üçün bu evi dikirik və mən də burada qonağım. Xayiş edirəm Ceranboylulardan pul yığın, bax bu qardaşımız üçün nəyə düzünü satırsa köməkli edin. Və buradan gözəl qardaşım var, Mirzə qardaşıma təşəkkür edirəm. Hal-hazırda Mirzə qardaşım dəftər tutub, bax bu dəqiqə hal-hazırda pul yığır bu qazi qardaşımız üçün. Allah hər birinin canını sağ eləsin. Bir də buradan səslənirəm mən bütün
Azərbaycanlılarımın hər birinə. Heç kim 1 manat ilə, 5 manat ilə çasıb düşən deyil. Siz bu oruçlu ayında o körpə balaların ki qəlbin açırsınız, sevindirirsiniz. Allah da sizləri sevindirsin. Allah hər birinizdən razı olsun. Və buradan səslənirəm. Mənim gözəl qardaşım Tariyel qardaşıma öz minnətdarlığımı bildirirəm. Dəftər tutub pul yığdı, bura pul göndərdi. Yenə dəftər tutub pul yığır. Kimin gücünə çatırsa, xahiş edirəm. O xeyriyyətçi dəftərdə adınız olsun. Bir iz qoyun. Allah hər birinizdən razı olsun. İndi isə videomuz davam edir. Dəyərli izləyicilərimiz, mən bir neçə gündən qabaq da demişdim. Evimizin rəngini, evimizin çöl hissəsinin rənglənməyini bir xeyriyyəçi balamız qəpik-qəpik yığdığı pulla 21.500 pul göndərirdi Elvina balamız. Bu xeyriyyəçi bacımızın balasıdır. İnşallah evimizin rəngi vurulanda tam olaraq açıqlama verəcəyik. Çox sağ olsun Elvina balamız. Allah sənin canını sağ eləsin. Allah köməyin olsun. Elvina balamız öz yığdığı pulla, qəpik-qəpik yığdığı pulla o pulu göndərib ki, bu evdə 6 dənə körpə balalar var. Onlar gözəl bir şəraitdə yaşasın. Allah qorusun, Allah sənin canını sağ eləsin. Allah bacımızın canını sağ eləsin. Allah kömək olsun. Allah göndərdiyi pulun 1000 qat əvəzini versin. Müsal, bu günlərim 21.500 rubl pul göndərib Elvina balamız. Allah sağ olsun. Köməklərində olsun. Kim bizə dəstək olursa Allah canlarını sağ eləsin. Sağ ol, sağ ol. İnşallah evimizin rəngini də elə Elvina balamız özü seçir. İnşallah Allahın köməkliyi ilə evimizin rəngi zakazı verilibdir. Evimizin sıvağından torundan sonra başlayıb keçəndə evimizin rəhləyəcəyik. Qaqlarımız, pəncərələrimiz qoyulacaqdır. Gözəl bir ev olacaqdır. Gözəl bir ev. Allah bu evə yardım eləyən hər bir kəsin canını sağ eləsin. Çox sağ ol, Elvina balam. Öpüb səni bağrıma basıram bir dayı kimi. Sağ ol, Allah qorusun. Dəyərli izləyicilərimiz, bu günlərim Ceramoy rayonunun Tapqara qoyunu kəndindən mənim gözəl qardaşım, Ruslan qardaşım bizə 500 manat pul göndərib ki, 10 dənə aliyə 50 manatlıq produkt payla. Təşəkkür edirəm qardaş. Allah qazancına bərəkət versin. Özləri də hal-hazırda bu dəqiqə, yəni 20 dənə də aliyə Qazan şəhərində özü orada təşkil edir. Orada paylayacaqdır. 10 dənə də aliyə burada biz paylayacaq. Allah qazancına bərəkət versin. Elbrus qardaşımızın yanında xoş gördüyüm. Sağ ol. Bizə 10 dənə aliyə 1 kilo qəşək 10 dənə 10 aliyəlik ətçik. Allah pulu göndərən də canını sağ eləsin. Allah sizin də canını sağ eləsin ki, belə xeyriyyət işinə məşğul. Sağ ol. Allah qazandıran belə sağ ol. Sibəyəcə. Çəkisində çək, qramı ilə. Ən gözəl biclik düzlükdür qardaş. Düzdür. 13 manatda deyirəm. Ne 13 manat? Hədə 13 manat. Hədə biz 12.50-də 13-13-dür. 13.50-yə satışdı. Qardaşımız 13 manatda. Sağ ol, Allah köməyə olsun. Allah canını sağ ol. Evə gəlsin. Ağır ağır eləmə. Sağ ol qardaş, Allah köməyə olsun. Allah canını sağ ol. Allah köməyə olsun. Bunun tarası. Ay, şimdi yığırım onu. Aha, çekelim ha. 10 kilo, 6 kilo. 10 kilo 600 gram o kişi daha baxmış. Deməli, qardaş, 1, 2, 3, 4, 500 manat pul göndərir. Arasan öz pulunu çıxır 200 manat. 130 manat yerində.
Buradan götürüyor. Bir bagaj yap. Her payın üstüne birim koyacaktı. Evet. Değerli izleyicilerimiz, meyve tərəbəsi şu anda 10 tane de meyve düzeldirdi. Elçin 10 tane meyve düzeldirdi. 12 manatlıqdı. 10 manatdan hesablayıb. Her payın üstünde de 2 manatlıq nəvəmin adından qoydu, realın adından. Allah ona şəfa olsun. Allah Ruslan qardaşımızda qazandığına bərəkət versin. Elçin. Xeyriyyətçi maşınımız görürsün, 50 dənə aliyyə kolunu praktik apara bilərik də. Ürəyimiz kimi maşınımız da geniştir. İkisi kaldı. Ve gözel izleyicilerimiz, böyle bir iş var da. Meyvemiz alındı, etimiz alındı. Allah canın sağ eləsin Ruslan kardeşimizin. İndi alacağız biz produkt aşağı yolları. Yani bayramdır da bu kasıb evlerde el adamlar var ki imkanı olmur, alabilmir. Bak, elə ailelerine vereceğiz ki bayramlıqları kessinler. Buna bayram soğukatı veririk. Çok sağ olun sana. Değerli seyircilerimiz, gelmişik bayramlıq aşağısına ne gidir aldı. Bugün ise kasanın karşısında vurun böyle. Dur. 5 mantıq edin, gel gel. Baba, 7 tane mancaq bırak. 10 tane aileye, bak, eyni bu kaydada. 10 tane aile. 10 tane ailelik ət aldı. Mermeyi aldı. Şimdi ise 10 tane ailelik aşk arasında ne gibi hamısından almıştır. 10 tane aile oldu. Demi ne kadar? 245 manat 34 kez. 245 manat.
Değerli izleyicilerimiz, o kişi 500 manattan elimizde kalıp 24 manat 60 kapik. Biz de böyle bir karar verdik ki, her aileye 4 tane tendir çöreği vereyim. Tendir çöreğinin indi her aileye 4 tane çörek. Her aileye 4 tane çörek işte. Her aileye 4 tane çörek. Ay işte, al al. Bu da sen 20, 24 manat al al. 40 tane çörek. Yığın başına, gel. Deməli, değerli izleyicilerimiz, biz Ağdam qəsəbəsindəyik. Burada bir ana yaşayır, bir bala yaşayır. Ana xəlsək xəstəsidir, evladının da gözləri görmür. Allah şəfasını versin. Amin. Bu əziz gündə Ruslan qardaşımızın sayəsində bir ailəni sevindirək. Bunu sən götür. İki dənə də 4 tane de çörek götürdük, bir de meyvemizi biri götürdük. Bak bu bir tane demeli gözel izleyicilerimiz. Bir tane ailenin produktu robunu 50 manattı. 50 manat 1 kapit ediyor. Ne de 49 manat 99 kapit ediyor. Allah şafa versin ailene. Günlerim 50 manatlık produkt çəkilmişik sizə, bayram sovqatı Kazan şəhərindən bizim gözəl qardaşımız Ruslan qardaşımız göndərib bunu. Sağ olsun, Allah razı olsun. Sağ ol. Allah köməyinizə dursun. Mənim anam xərçəng xəstəsidir. Nə deyim, Allah köməyinizə dursun. Allah yaxşı insanları canı sağ eləsin. Mənim anam xərçəng xəstəsidir. Görürsünüz, gözünüzün qabağındadır. Sağ ol. Allah şəfasını versin. Allah kömək olsun. Sağ ol. Allah köməyiniz olsun. Şirin ağzına yiyin. Sağ ol qardaş. Allah razı olsun. Dəyərli izləyicilərimiz, növbəti ikinci produktumuzu gətirmişik. Mənim pulları Çinçin nənəm. Ay mənim nəhayət nənəm. Nəhayət nənəmizin günlərim Ruslan qardaşımızın sayəsində qəlbin açaq sevindirək. Buyur Aczar müəllim. Bu da nənəmizin meyvəsi. Çörəyi də qoy götürək. Doğru nə qaldı? Çinlək. Hə, çinlək. Nənəm, nənəm, ay nənəm, pulları çin-çin nənəm. Baqa gör. Dəyəyətdi günlərim sağ-sağan. Qır-qır-qır qırıldıyırdı. Qır-qır qırıldıyırdı. Nənə? Oy nənə, pulları çin-çin nənə. Oy nənə. Nene! Ayca! Sağsağan kırıldıyırdı. Kırıldıyırdı nene. Diğer kırıldıyır. Öyle teze de kırıldısı da yani. Nene kurban kes. Kırılacaksın nene. Gel gelsin nene. Nene. Pulları çin çin nene. Nene ne tersen? Sağlısın nene kurban. Sağ. Niye görüyorsun ay nene? Hoş gelmişsin ay nene kurban. Hoş gelmişsin. Sağ ol. Nene. No, bayramınız mübarək. Çox sağ ol. Bayramı da qoz almışam, utanıram, xəcalət çəkirəm. Niyə, niyə bu? Yox, yox. Hə, sən kanal nənəsi səni. Nene, günlərim Ruslan qardaşımız pul göndəribdi. 500 manat pul göndərib ki, 10 dənə kasıb ailəyə. Allah köməyiniz olsun. Birinci tapşırıbdı ki, nənəmiz yaddan çıxarar. Nənəmin sağsağını qırıldıyır. Sağ olun. Allah köməyiniz olsun. Bayramınız mübarək olsun. Külfətlikcə əlləriniz var olsun. Sağ Allah canınızı sağ eləsin. Allah balalarınızı sizə doyunca versin. Amin. Öpürəm hamınızın, analarınızın əllərindən öpürəm, xanımlarınızın üzündən, balalarınızın gözlərindən öpürəm. Balalarınıza qurban olum. Çox sağ olun. Xoş gəlmisiniz. Ol, axşamınız xeyir olsun. Sağ ol. Mənə qəşəng ətə gətirmişik. Bax, qəşəng. Onun hamısından var. Bunu açamayız. Belə. Bu yer oradan fəaliyyəti bir-bir oradan mənə qoya bilməyəcək. Xala bilmir. Ya qoy, niyə özü qoyar? Apar, niyə qoyar? Səndə çörəkdir, nənə. Əlləriniz var olsun. Sağ ol. Nənə, qoy, Allah pulunuza bərəkət versin.
qazanan əllərinizə qurban olun. Allah canınızı sağ olsun. Ruslan göndəribdi. Ruslan həməşə səni soruşur deyir. Çox sağ ol. Nənəni yaddan çıxartma. Ruslan qardaş, çox sağ ol. Öpürəm sənin əllərinlə. Sağ ol nənə. Öpürəm, öpürəm. Səni çoxlu çox öpürəm. Geranboy rayonunun Tağ Qaraqoyunlu kəndindən olur. Çox sağ olun. Allah köməyiniz olsun. Həməşə kasıbları yanında olan gözəl bir qardaşım. Əllərinə qurban olun. Sağ ol nənə. Elə deyim. Sən mənim qardaş payımsan. Sağ ol nənə. Sağ ol, sağ ol. Hamı kim baxırsa hamı səni tərifləyir. Sağ ol nənə. Siz olmasanız mən nə edərəm? Ruslan qardaş, çox sağ ol. Sağ olsun. Öpürəm sənin o gözlərinlə. Sağ ol. Öpürəm bax bu gələn qonaqların gözlərinlə. Sağ ol nənə. Xanımlarınızın üzündən. Balalarınızın üzündən. Hamınızı mən çox istəyirəm. Sağ olun. Hamınızın Novruz bayramınızı təbrik edirəm. Mübarək olsun, təbrik edirəm. Mübarək olsun. Allah min qat əvəzin versin. Çox sağ ol, qardaş. Sağ ol, nənə. Çox sağ ol. Sağ ol. Çörək yiyəsən, bala. Hala necə yığarsan onları? Hacı. Burada yandım da. Çörək kisini götür, qız, işsiz də buradadır. Salam əleyküm. Axşamınız xeyir. Rəhmətiniz xeyir. Sağ olun. Bu bayram sovqatıdır. Geranboydan Ruslan qardaşımız var. O göndəribdi. Hər ailəyə 50 manatlıq bazardır. Sağ olun. Bir fayda sizə gətirdik. Allah köməyində dursun, Allah canı sağ eləsin. Sizi də Allah heç əski eləməsin. Sağ ol, oğlanları. Sağ ol. Sağ ol, Allah köməyində. Siz də çox əziyyət çəkirsiniz, oğul. Sağ ol. Çox sağ olun. Şirin ağızlar. Sağ ol, sağ ol. Sağ ol, qadar. Sağ ol, bebe, sağ ol. Sürək sorbaz. Axşamı xeyir. Axşamı xeyir. Axşamı xeyir. Nətəsin, nə var, nə yox? Xoş gəlmişsin. Axşamı xeyir. Bu günlərim Geranboy rayonunun Tapqara Qoyunlu kəndindən bizim gözəl qardaşımız var, Ruslan qardaşımız. 10 dənə ailəyə, kasıb ailələrə 50 manatlıq produkt paylaşdırıb. Buyur. Allah köməyində dursun. Allah min əvəzin deyirsin. Allah sizin də köməyinizdə dursun ki, bu kasıb ailələri əla tuturlar. Allah onların köməyi olsun. Allah qürbətdə yaşayırlar. Kazan şəhərində yaşayır. Allah, Allah yollarını həmişə açıq eləsin. 4 dənə də çörək. Şirin ağlıdan. Allah min əvəzin deyirsin. Qadın, Allah sizin də köməyinizdə olsun. Şirin ağlıdan. Sağ olun. Bayramınızdan mübarək olsun. Sizinlə bağım. Tamam. Gör nə gözəl vaxtı gəldi çıxdı. Azan vaxtıdır, hə. Allah. Oxunan dualarımızı Allah qəbul eləsin. Amin. Bayram şovqatı gətirmişik sizə. Cəbrə də. Cəbrə. Allah köməyiniz olsun. Sağ ol, sağ ol. Zaman ailə olduğu üçün vaziyyəni çəkmədik. Allah qəbul eləsin. Allah Ruslan qardaşımızın canı sağ eləsin. Şirin ağızdan yiyin, qoddan ol. Dəyərli izləyicilərimiz, bir payda, bax elə mənlə birlikdə səhərdən də əziyyət çəkir. Özünün də xəstəsi var, Allah şəfasını versin. Zahar qardaşımıza verdik. Allah Ruslan qardaşımın da canı sağ eləsin. Zahar, Allah. Amin, Allah qazancına bərəkət versin. Apar Zəhrə balamız yesin. Sağ olun. Allah da sizin belə gördüyünüz işlərin sizə min qat əvəzini versin. Sağ ol. Allah Röyal balamıza şəfa versin. Sağ ol. Röyşən qardaş, sən də Allah balalarını xoşbəxt eləsin. Xəstələrimizin hamısına şəfa versin. Ruslan qardaşında Allah kömək olsun. O bu payı alıb cəmaata göndərdiyi vəsaitin 10 qat əvəzini ona qaytarsın. Sağ olsun. Allah ondan razı olsun ki, bu bayramın günündə bu cəmaata əl tutur. Allah onun qazancını bol eləsin. Amin. Amin inşallah. Gidəyəm. Görüşən acıq. Ha, növbəti produktumuz gedir İlkin Baliyə. Axşamınız xeyir. Axşamınız xeyir. Salam əleyküm. Hər ikisi. Bir yaşa təşəkkür. Sağ olun. Sağ. Bayramınız mübarək. Sağ olun, bayramınız mübarək. Bu günlərim Geranboylu Ruslan qardaşımız Tapdara Qoyunlu kəndində olur.
500 manat pul göndermiş ki 10 tane çatıp ailelere, hastası olanlara Prado kapağı verersen. Ondan bir pay da size getirdi. Seyran. Sağ olsun. Ruslan kardeşim gönderdi. Bu çeyin atarsın. Yaksal başlarından tülsün. Min əvəzin büyüsün. Canların sağ eləsin. Çünkü bu kasıpları yatlarına sallar. Allah həməş onları yatlarına salsın. Amin. Həməş arxalarında dursun. Zürriyyət olmayanlara Allah zürriyyət versin. Amin. Sağ can versin hamısına. Sağ olun qadanıza. Üçün. Siz de sağ olun. Natardı vəziyyə. Yaşıcam. Gene sen onu. Sarsdan onu. Niye görüyümüşsən? Görüyümüşsən. Tamam görüyümüşsən. Qazı sen sorusu değil mi sağ ol? Değil için geldi. Ha sağ olsun. Salam göndersen qazıya mənə. Gene Ruslan baba çok sağ ol. Ruslan baba sağ ol. Allah köməyin olsun. Allah köməyin olsun. Fatı. Sağ olsun, Allah onun köməyində olsun, onu Allah bayramını var eləsin. Sağ Allah canını sağ eləsin, Allah başına döysün. Sağ ol, sağ ol, sağ ol. Şirin ağzını ye, selam. Sağ ol, qazanım. 50 manatlıq. Canını sağ eləsin. Bayram çolqatıdır. Çox sağ olsun, Allah belədiyini münəvəzim versin. Hadi. Qazancı bu olun. Olur, 20 tutar gün. Sizə sağ olun, qazanım, vəzi geçirin. Mətəşə. Evet. Asatmış. Evet. Dön sağ olun babalar. Sağ olun babalar. Kim çok istiyorsun? Hı? Babam mı? Dönem babam canı. Babam canı. Baban sen yüreğini iş, yüreğini. Babam olası kimdi? Evet. Dönem babam canı. Babam canı. Üçün, buraya. Üçün. Gelen de, bak bütün meyvelerden almışız denen her. Biz yakın olduk ona. Bütün meyvelerden almışıq. Hamısından da bir de banan almışdı. Hərəsindən her produktun üstüne iki tane banan koymuştu. Bananın birini ile biz maşını saxlamayla fotoşoğlar. Bir ne olacak? Ne olacaksın? Bu. Yani bayramda alarsın da fotoşdan. Bir sağa boşdan. Ma günlerim evden çıxanlar, evden çıxanlar Zeyran Bey. Ma deyir ki banan al gətir. Deyirəm ma. Fatoş, valla bananı dedek satır, dedeke zengere göndersin. Niye atakı zengere istiyemişsin ki? Ata, ma banan gönder. Benden gelir tuşana, koyalım bunu diyeyim, zengere bilsin. And ol Allah'ım, benden gelir tuşana, Röşen. Dirik atasını tuşanla. Gelir oradan bananı götürür, gelir belirli. Tolum. Baba pulum verir. Belli olmaz. Sen ölmenden pulu alır, verir atasını. Elv olmalı. Elv olmasa gelecekte tamam. Fatoş'un. Babam pulu yok da. Ve Fatoş'a kim bu kaçlayacak? Hani babam pulu var ki? Urus pulu var. Urus pulu var. Ardından Urus pulu kurtardı da. Benim nailenemdi. Fatoş 10 yerin var. Fatoş 10 yerin var. Fatoş 10 yerin var. Helvet de bilersen. Harada da harada. Kulağıma de bilersen. Ne? Bu nailenemdi de Urus pulu. De ya. Sen bile koyuştu kulağa orada parası koyuştu yastıklarını. Derim babamıza ne kadar tatoş? Ha? Ne kadar? Beşte. Bir hile. Sağ ver mi Oruz bununla? Ha? O boydadır. Derim babamıza. Allah bize çok Allah ve Allah şefa versin. Amin. Vallahi. Ceylan gününüz eleyen Allah Teala bütün hastalara şafa versin rüyalı onun içinde. Ceylan başın kaldırır, koy dizinin üstüne. Deyir Allah baba, sen özünü eleyle rüyalı kakam yersin. Kurban olam Allah'a. Allah elədiyimiz Allah çağırın. Özü yaradan Allah, özü kömək olsun. Özü kömək olsun, o uşaq yersin. Ayrı hiç istemiyorum. Ceylan mi? Gelir. Gelin sağ olun, babalara buradan bir öpüş gönder. Sağ ol baba. Sen de bir öf gönderdi babalarına. Sağ ol lan babalarına. Polat babanla bilirsen de gelir. Ha. Diye gelmem dedi ilçene parayacağım sünnetini elemeye. Çiftlik olur. Ne diyorsun? Gelsin. Ha. Tadır. Kim maşinle parası? O maşin kimin değil? Benim de. Gene babamız alır. Evet. Söylemişsin. Adı da Cip'ti. Adı da Cip'ti. Dedi, ceyans xeyre. Ceyans xeyre kalsın. Şirin ağzına yes. Değerli izleyicilerimiz, biz gelmişik. Veteran kardeşimiz var burada, Fadik kardeşimiz. Ona da
Ruslan kardeşimiz tarafından bayram sovgası yapmıştık. Bugünlerim Kerem Boylarının Tapkara Koyun kendinden bizim bir teriyesi kardeşimiz var, Osman kardeşimiz. 10 tane aileye bayram sovgatı payladı. 40 payda bir de kaparsan sağlık kardeşim. Sağ olun. Bizim beriyyəsi kardeşimiz var, həmişe ehtiyacı olan insanların yanında olub. Canım boyu, Tapkara boyunu kəndindir. Ruslan kardeşimiz, özü Kazan şəhərində yaşayır. Buna 500 manat göndərib ki, 10 dənə bayram sovqatı aparırsan kasıb ailələrə. İmennoy bir dənəsini aparırsan Sadiq kardeşimiz var. Sağ olsun, Allah ümit yer eləsin. Allah ver dedikdən versin. Allah elə... Amin Allah. Siz oğullarımıza hamınız qarışıq. Elə mənim balalarım, elə siz hamınız balamızsınız. Sağ ol. Allah ver dedikcən versin. Allah ömrünüzü uzun eləsin. Pis gün göstərməsin. Amin. Sizə də Allah Taala'dan arzum diləyim odur ki, nə arzunuz var Allah yerinə yetirsin. Balalarınızı gözünüzə işıq eləsin. Siz ki yeri gələndə yardım eləyirsiniz, əlinizi tutursunuz. Elə bir məqamlarında Allah sizə kömək olsun, oğul. Çox sağ olun, çox sağ olun. Valla, hər gün izləyirəm Vüsalın videosunu. İnanın Allahınıza, nətər deyimi. Mən heç o ananı tanımıram, bunlar tanıyır deyil. Bəlkə də onun qədər sevinirəm ki, onun evi hazır olur, o bəy kostyumunu giyəndə, o sevinəcək deyəndə ki, mən səhər-səhər gəldim evimdə, belə oturdum, çay içdim. Təsəvvür eləyin ki, elə bil... Öz balam o sözləri deyir, bax, o dərəcədə sevindi. Allah həməşə sevindisin. Burana and olsun. Allah həməşə sevindisin. Sağ olsun. Allah sadiq qardaşımıza da kömür olsun. Sağ ol. Allah sizə də dəyməsin. Siz ki... Allah canınız sağ eləsin. Hər bir evin uşağını sevindirirsiniz belə bir ehtiyacı olanın. Nə deyim? Allahdan arzum odur ki, Allah həmişə sizi sevindirsin. Heç kəsi pis, ümitsiz qoymasın. Bax, arzum odur. Amin. Ümitsiz qoymasın. Şirin ağızla yiyin. Sağ olun, bayram sovqatıdır. Sağ ol, qazan qalın. Allah canınızı sağ eləsin. Bayramınız da bir daha mübarək olsun. Bu qızlar çay gətirir, getməyin. Bu dəqiqə hazırlayın. Nədir? Nə? Dəmir. Dəmir. Adından böyük. Babasınla. Babaları orada sağ ol, sağ ol elə. Sağ ol elə. Öpüş göndər. Bu nədir? Əvdəkini ver, öpüş göndər. Öpüş göndər babaları. Allah denən sağ ol, Rüstəm baba. Görüm Dəmir. Denən sağ ol, Rüstəm baba. De. Rüstəm baba. Nə sağ ol, Rüstəm baba. Sadiq. Bu 50 manatı da bunu... Bibim var bir dənə qəşəng. Allah canını sağ olsun. O bibim xeyriyyətçi bibim Zeynəb bibim göndərib sizə. Sağ olsun. Ki özünə siqaret bunu eləyər. Sağ olsun. Allah qazancına bərəkət versin Zeynəb bibi. Allah eyvaz əmmə şəfa versin. Amin. Mən burada elə bütün izləyicilərin hər birindən də xahiş edirəm ki, eyvaz əmmi Zeynəb bibi hər zaman kasıbların yanında olubdur. Mən hər kəsdən xahiş edirəm ki, eyvaz əmmi bir balaca nasazlayıbdır. Onun üçün dua eləyin. Hər ağızda bir dua var. Allah şəfasını versin. Amin. Sağ ol qardaş. Salamat qal. Sağ olun. Sağ ol. Gözəl izləyicilərim. Sağ ol. Hoş gördük. Necəsən? Sağ olun. Bu günlərim Ruslan əmin evinin işığının pulunu göndərən əmin 10 dənə aliyyə pradıq payladıq. Ona da göndərən kimi pulu 500 manatı. Dedi onun bir dənə payını aparırsan, verirsən. Sağ qardaşım. Sağ, Allah canından sağ olsun. Bayram sovqatıdır. Sağ olsun. Bir də dönənlərim biz burada bir balaca mən o anonos kimi saxladım ki, intizarda izləyicilərimizi görək bizim hamamımızı kim düzəldəcək. Mən burada belə dediyimə Azəbərdili Eliş qardaşım bizə nə sürpriz eləyəcək bilmirəm. Dünən nə qədər yalvardım ona ki, dedi yox gözlə, fəhəl. İndi bir gün gözləyirik, görək Eliş qardaşımız nə deyir. Sağ olsunlar, Allah hər birindən razı olsun. Bir də elə burada öz fikirlərini izləyicilərimiz bildirər.
Allah bütün şehitlerimize rahmet eylesin. Qazilərimizin her birine Allah şəfa versin. Allah ordumuzu korusun. Mənim bir gözəl qardaşım var. İlqar qardaşım, Gəncəli balası. Səni öpüb bağrıma basıram qardaşım. İlqar qardaşım madənə zəng elədi ki, mən çəkilişlərinin her birinə baxıram. O Qazi Vüsal qardaşımız, o şəhid olan dostunun haqqında. Adı neydi o şəhid qardaşımızın? Zapparovəli Babaoğlu. Zapparovəli Babaoğlu. Ondan deyir danışanda Vüsal həməşə gözləmişi köyrəlir. Gözlük doluxur. Bir yedə söhür kəsmişəm ondan. Nasıl yan var, pizu var, mən oxuyam pizu olmuşam. Allah, mən qardaş olmuşuq dana biz demək Allah'ım. Nerede əsker olmuşuq? Sən istəyərsən onun evinə gidəsən. İstəyərəm anasını, dedəsini görəm, qəbrisini görəm. Bax səni, İlqar qardaşım, İlqar qardaşım, nə xərcimiz var, nə rəsxodumuz var, deyib hamısını mən götürürəm öz üzərimə, o Qazi Vüsal qardaşımızın qəşək kostyumunu geyindirirsiniz, oturdursunuz maşında, gedirsiniz Bakıya, Binəqədiyə, həmi şəhid qardaşımızın qəbrini ziyarət edirsiniz, həmi valideynlərini ziyarət edib gəlirsiniz. Gedək. Gedək, tamamdır. İndi yetmirik, dəyərli izləyicilərimiz. İnşallah bir günə, iki günə Vüsalı aparacağım. O şəhid dostunun qəbrinin üstünü ziyarət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah İlqar qardaşımın da canını sağ eləsin ki, elə bir təşəbbüsü irəli sürür. Sağ olsun. Hə, günlərim qardaş. Produkt alıb gətirmişik, bayram sovqatı. Vüsal, çörəyi aç oradan götür gözəm. Apar, buyur. Her aliye 4 tane de tende söreyi almış. Allah gönderen kardeşimizin bana sağ ol. Salam böyle üçün. Gel bak. Senin ağzına yiyeyim. Aleyküm selam, aleyküm. Şinaman da olsun. Sağ ol. Yorulmayasınız. Sağ ol, sağ ol. Güzel, eliniz kolunuz var olsun. Sağ ol. Aleyküm. Aleyküm. Yorulmayasınız. Şinaman da olsun. Sağ ol. Ha, değerli dostlar, bu da sol tarafta, bu ustamız işleyir. Ama sabaha iki usta evin arkasında işleyecekti. Yani bir tane kalan arka barımızdı. Allah'ın köməkliyi bir də simentimiz, dəyərli izləyicilərimiz, iki səhv simentimiz qalıbdır. Hə, siment bugünlərim siment alınmalıdır. İndi inşallah gedir simentimizin pulunu ödəyib, çekini alıb, simentimizi gətirəcəkdir. Ustalarımız dayanmasın. Həqiqətən halal olsun, halal olsun ustalarımızın birinci insanlıqlarına halal olsun. İndi də həqiqətən gözəl sənətkardırlar. Allah canları sağ eləsin. Allah qolunuza qüvvət versin. Ay usta. Sağ ol. Gəldi izləyicilərimiz. Gələn boyda bir kasıb ailə də var. Bir payda bura gətirdik. Allah sağ ol. Canı sağ eləsin. Usta qardaşım. Allah razı olsun. Çok sağ olsun. Göndərin də sağ olsun. Sizə sağ olun. Sağ olun. Şirin ağzınız mübarək. Sağ olun sizlə belə göndərənizə. Allah canınızı sağ eləsin. Sağ olun, sağ olun. Çörəyi də bir. Hə, 4 dənə də çörək. Şirin ağzınız mübarək. Çok sağ olun. Allah köməyiniz. Sağ olun. Ustayı bizim rəngin atar, hoşuna gəldi. Məhsə. Qurban şəma. Hə? Bu görsənimdə sayışıyor. O bir usta baxıb, ey bu bax. Hə, o bir usta baxıb, ey sağa görsətmiş. Hə, mən göstərim içim. Ey hə. Bax. Emimizin rəngi usta. Bax, odun alın. Emimizin rəngi belə olacaq. Onun da pulun, indi bax, Elvina balamız var. Bax, bu rəngi olacaq emimizin rəngi. Elvina balamız var. Allah sağlasın. Elvina balamız göndərdi Tümey şəhərindən. İnşallah. Allahın köməkliyinə
Rengi alacağız, kurup getireceğiz. Kuruyor da ondan sonra. He, kurusun, tam kurusun. Allah'a sonra. He, tam kuruyor vallahi şu sulağımız. Allah canı sağ ol. Sağ ol. Görmelerini Allah korusun. Amin. Değerli izleyicilerimiz, Allah her birimizin yüreğinizi açsın. Allah ustalarımızın da canı sağ eylesin. Hakikaten olan mahir adam yüreği açılır. Evimizin karşı tarafı tamamıyla sıvağı yekunlaşıb. Ustamız keçir sağ tərəfdə. Bir işləyir. Sol tərəfdə də bir işləyir. Öyşən sağ tərəfə keçsək. 22 səsi verir. Neçə elədir? 24-5. Sağ ol. Tamam, o göndərək ustalarımız dayanmasın. Sağ ol. Burada yekunlaşdı. İnşallah işlerimiz güzel gedir. Allah hər birimizə güzel günler kismet eləsin. Qarşıdan gələn bayramımız da, Novruz bayramımız da mübarək olsun. Allah sübhanəhu və təala həmişə huzuru bərəkətli, canınızda sağ olsun. Oldu, sağ ol. Sağ ol.